Para pul xərcləyir, o yatıb dururlar kazarmalarda. Çünki postlar yox, ləğv olunub. Yəni Görəcəkləri iş yoxdur. nəzarət edəcəkləri bir şey yox. Yaxud da ki, xalqlar arasında nəsə edəcəkləri yox. Ona görə də onların burada qalması zərurəti sıfırlanıb. Sıfırlandığına görə də tez getməli olacaqlar. Azərbaycan, mən bu Türkiyə məsələsini niyə birinci elə ilk olaraq onu soruşdum. Sizi anti-türkçülükdə ittiham eləyənlər var. Yəni xaricdə yaşayan blogerlərdən bəziləri sizi anti-türkçü kimi qələmə verirlər. Nəylə əsaslandırırlar bunu? Nədir bax bunun əsasında nə dayanır? Siz onlara hansı faktı vermişsiniz ki? Yəni belə bir fakt var mı ümumiyyətlə? O ad çəkib şərəfləndirmək istəmirəm. Sadəcə olaraq onu deyən adamlar Azər Həsrətin Türklüyü və Türkçülüyünün mində biri qədər olsunlar. Biz çox işlər görərik. Mən bütün özümü anladığım dövrdən, yəni bu hardasa təsadüf edir 1986-87-ci illərə əsgərlik dönəmə, ki mən Sovet ordusunda xidmət edirdim Almanya'da, bunu öz romanımda da yazmışam. Orada özbəklərlə, qazaqlarla, aksifat türkləri ilə təmaslarda mən hiss elədim ki, biz bir bütövün parçalarıyıq. Ona qədər bilirsiniz, Sovet məktəbində bizə heç nə öyrətmirdilər. Bəli. Yəni, əksini öyrədirdilər. Üstəlik də ümumiyyətlə türklük məsələsi yox idi gündəmdə. Amma mən orada artıq bir gənc olaraq, həm də bilirsiniz, insanın o genetikası dikte edir adamı. Bak, ne kadar bizi o kapalı kapı arkasında tutsalar da, adice bir askerlikte ben orada Özbek görende, Kazak görende, Kırgız görende Kan bir çeker. kan çeker. Hakikaten torbalık hissederim. Hatta bazen bu birini koyup birini deyirəm, bazen harici ülkelerde başıma bilirsiniz ne gelir. Ta ki Almanya'ya gitmişim. Heç da böyle gəzirəm, heç kimi tanımıram, beni de hiç kim tanımır. Bir təsadüfü bir adam yakınlaşıp yüzüme bakıp deyip ki, Türk müsünüz? Yani hiç danışmamışım. Yaxud bir dəfə hatta buradan Belçika'ya gitmiştim. Deməli, otel bron eləmişəm internet üzerinden. Getdim, tapdım oteli. Girdim içeri, İngiliz dilinde salam verdim. Bu reception, qəbulda. Yani Azerbaycanca bir kəlmə demədim, Türkçe bir kəlmə demədim, pasportumu göstermədim. Sadəcə girdim, İngiliz dilinde salam verdim. Orada reception'da bir cavan oğlan oturmuştu. Böyle yüzüme baktı, dedi ki, kardeş Azerbaycanlı sana. Yani bilirsiniz zaten. Ben dedim, ben de tercihlendim. Beni biz yıldırlıyor. Bu otel de bizimdi. Ondan sonra pasportumu çıkardım. Yani bilirsiniz ne terdi. Benim yüzüme yazılıp kimliğim. Bəs bu ittihamlar bax bu çox ciddi ittihamlardır. Bu Ciddi. hardan Ben aslında kaynaqlanır? kalanında ciddiyete almıram. Niye almıram? Çünkü o hain xoflu onlarda. Ben özümden hükmürəm axı. Onlar mənə o kadar söz deyə bilərlər. Ama siz de cemiyeti məlumatlandırmalısınız ki, hardan? Hardan deyəndə bu ittihamların əsası. Baxın, mənim dini baxışlarım fərqlidir. Yani ben Müslümanım belə götürəndə. Ama din məsələsində fərqli yanaşıram. Tutaq ki, bugünlərdə bir ifadə keçdi ki, Türkün şanlı bayrağını qüdsə asacağıq falan. Mən de o Azərin, müğənnə Azərindən bağlı. Mən de ona sərt reaksiya verdim ki, bir Türk ve Azərbaycanlı olarak mənim Qüds adında dərdim yoxdur. Mənim dərdim Təbrizdir. Mənim dərdim Urumçidir. Laf her şeyi bir yana koyuram. Çin'in Urumçidə, bütövlükdə Doğu Türkistanda Türklərə tutduğu divanı görməzdən gəlir. Sən qüdsə bayraq sanca bilməzsən. Bax, elə sizin bu ifadənizdən də tutub sizi İslam'a və İslam dünyasına qarşı... İslam başqa şeydir, Türklük başqa şeydir. Onu bir-birinə qarışdırmayaq. Mən həmişə demişəm ki, Türk milliyyətçisiyəm, buna heç kim şübhə edə bilməz zərrə qədər də. Bütün mənim həyat tərzim, yaşayışım, ailəm, bütün nəslim, əslim, hər şey bu Türklükdür. Mənim, şükür Allah'a, Xaçmaz rayonunun dedeli kendi. Bazı adamlar oraya ortalıkta dolaşırlar. Diyorum hayvanım haralısan. Görürsen sözü fırladır demir haralı. Böyle böyle maraqlanırsan. Ama ben her ağzımı açanda kendime kadar deyirəm. Bilirsiniz niye? Yani kimese maraqlıdırsa geçsin araştırsın. Geçsin araştırsın. Yani Türklük benim canım, kanım, her şeyimdir. Ve kimse durup beni anti-Türk olmakta itham eder. İslam ve Türklüğe gelince. Ben deyirəm ki, İslam'a karşı